Bugün Şəhidlər Xiyabanını ziyarət edən minlərlə sakindən biri də Şəmkir rayonundan olan Səyyar Musayevdir. O, şəhidlərin ruhuna hörmət əlaməti olaraq Şəmkirdən Bakıya piyada yol qət edib. Yanvarın 12-sində səhər saatlarında Sabirkənddən çıxaraq Şəhidlər Xiyabanına qədər 410 km məsafə yol gəlib. Şəmkir rayon Sabirkənd kəndi. 9 gündür gəlişimiz. Piyada yürüyüş edirik. Şəhidlərimiz üçün, şəhidlərimizin uğrunda. Şəhidlərimiz bizim ölməz. Yaddan çıxılmaz bir şeydir. Bir yaradır, bir yarasıdır. Bu şəhidlərimizdir, şəhidlərimiz ölməzdir. Şəhidlərimiz necə yaddan çıxılmaq olar? Şəhidlər yaddan çıxılmaz deyil. Şəhidlər hər an, hər gün, hər dəqiqə bizim qəlbimizə də, ürəyimizə də, yadımıza da lazım. Heçə bax, ölənlərimizin şəhidlərimizi yaddan çıxılmaq deyilir. Mən Sabırkənd kəndindən, kəndim Sabırkənd kəndidir, Şəmkir kəndidir. Allah bizim də şəhidlərimizin ruhunu şad eləsin. Bakıda uyuyan şəhidlərimizin ruhunu şad eləsin, 20 yanvarda. Azərbaycanın bütün bölgələrində uyuyan şəhidlərimizin ruhunu şad eləsin. Valideynlərin də canlarını sağ eləsin. Allahın köməkliyi ilə bütün şəhidlərin valideynlərinə bizim üstü deyirəm, inşallah biz kimi qardaşlar olan qanlı yerdə qoymayacaq, olacaq Allahın köməkliyi. Türkan Bəşir, Amerikanın səsi üçün.